Evdekilere salam bu defa Elşad ve Revan Qarayevlerin evindedir. Ömrü çiçek eder oldu, ah, sevinç oldu, keder oldu. Revan'ı oxumamağa ne məcbur eləmişim? Elşad müəllimin Bakıdakı ilk evi. 6 il burada tək qalmışam. Boş qaplarımı yığırdım ben bura. Onu özündən çıxaran nə oldu? Gəlin üzünüzə yaxşı baxmır. Revan kimleri beğenmir? O mahnıları ifa eləməsin, toya gedə bilməsin. Daha maraqlı məqamlar bu həftə evdəkilərə salamda. Gəlirdim, Revan baxırdı üzümə, tanımırdı. Deyir ki, əmi. Revanın qazancı evi gəlib çatır. Anası ilə ikisi bildi, mən o işdən. İzləməyi unutmayın.